Salam, kanal 13-in efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Prezident İlham Əliyev Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin idarə edilməsinin təkmilləşdirilməsinə dair tədbirlər haqda fərman imzalayıb. Fərmana əsasən Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin fəaliyyətinə ümumi rəhbərliyi və nəzarəti həyata keçirmək üçün SOKAR-ın Müşahidə Şurası yaradılır. Müəyyən edilir ki, Müşahidə Şurası Azərbaycan Respublikası Prezidentinin vəzifəyə təyin və vəzifədən azad etdiyi sədrlə daxil olmaqla 7 üzvdən ibarətdir. Müşahidə Şurasının sədri Azərbaycan Respublikasının İqtisadiyyat Naziri Mikayel Cabbarovdur. Müşahidə Şurasının üzvləri isə Azərbaycan Respublikasının 1-ci vitse-prezidentinin köməkçisi Emin Hüseynov, Neft Fondunun icraçı direktoru İsrafil Məmmədov, Azərbaycan Respublikası Energetika Nazirinin müavini Elnur Sultanov, Azərbaycan Respublikası Maliyyə Nazirinin müavini Azər Bayramov, İqtisadiyyat Nazirinin müavini Rövşən Nəcəfov, Azərbaycan İnvestisiya Holdinginin baş icraçı direktoru Ruslan Əlixanovdur. Səhhətində problemlər yaranan Azərbaycanın Gənclər və İdman Naziri Azad Rəhimov hazırda ABŞ xəstəxanalarının birində müalicə olunur. Nazir əvvəlcə Nyu-Yorkun Presbyterian Well Cornell Hospitalına yerləşdirilib. Ancaq həmin xəstəxanada aparılan müalicə nəticə verməyib və nazirin durumu daha da ağırlaşıb. Bu səbəbdən Azad Rəhimov bir müddət əvvəl onkoloji xəstələri müalicə olunduğu başqa bir hospitala köçürülüb. Presbyterian Well Cornell Hospitalının nümayəndəsi açıqlama Azad Rəhimovun bu hospitalda müalicə olunduğunu və başqa xəstəxanaya köçürüldüyünü təsdiqləyib. Xatırladaq ki, Azad Rəhimov 1964-cü ildə Bakıda anadan olub. O, 2006-cı ildə Gənclər və İdman Naziri təyin edilib. Bugün Rusiyanın paytaxtı Moskvada müxalifət lideri Aleksandr Navalniy azadlıq tələbi ilə rastlaşdırılmamış etiraz aksiyası keçirilib. Aksiyanın əlaqədar qırmızı meydan bağlanıb. Moskvadakı Puşki meydanında rastlaşdırılmamış aksiyanın iştirakçıları polisə plastik şüşə və yumurta atmağa başlayıb. Polislə aksiya iştirakçıları arasında qarşı durma olub, qeyd edək ki, bundan öncə Puşki meydanında ilk həbslər başlamışdı. Polis səs gücləndiricilər və etirazçılara sosial məsafəyə riayət etməyə, və əlcəkdən istifadə etməyə aksiyanın razılaşdırılmadığı barədə xəbərdarlıq edirdi. Hüquq mühafizə orqanlarının əməkdaşları plakatlarla gələnləri, üzlərini tamamilə bağlayanları, üzlərini gödəkçə başlığa şərh və maskalarla tamamilə gizləyən iştirakçıları həbs edib. Artıq 200-dən çox insanın nəzarət altına alındığı deyilir. Dağlı Qarabağda aparılan son döyüş əməliyyatları ərazisində daha 5 erməni hərbiçisinin cəsədi aşkarlanıb. Qalıqlar Suqovşan, Ağoğlan, Cəbrail və Füzuli istiqamətlərində tapılıb. Tanınmaz halda olan hərbiçilərin şəxsiyyətini müəyyənləşdirmək üçün DNA analizi tələb olunur. Axtarış işləri bugün Suqovşan, Füzuli və Laçında davam etdirilib. İmumilikdə 13 noyabrdan bugünə qədər 1256 nəfərin cəsədi və qalıqları tapılıb. Bundan əvvəl Səhiyyə Naziri Anahid Avinisyan Dağlıq Qarabağdakı müharibə zamanı həlak olan 3450 hərbiçinin qalıqlarının tibbi ekspertizada aşkarlandığını bildirmişdi. Onun sözlərinə görə gündə 30 nəfərin qalıqları analiz olunur. Səhiyyə Nazirliyi prosesi sürətləndirməyə kömək edən yeni avadanlıq almaq məcburiyyətində qalıb. 20 yanvarda Ermənistan baş nazirinin müavini Tigran Avinyan Qarabağda öldürülən erməni hərbiçilərinin sayının 4000 çox olmadığını bildirmişdi. Bugünə qədər döyüş bölgəsindən ümumilikdə 3439 cəsəd çıxarılıb. Onlardan 766-sının şəxsiyyəti hələ müəyyən edilməyib. Twitter sosial şəbəkəsi İranın dini lideri Əli Xamneyinin ingilis dili hesabını bağlayıb. Hesabın bağlanmasına səbəb kimi Xamneyinin ABŞ-ın keçmiş prezidenti Donald Trump-a qarşı terror aktına çağırış etməsi göstərilir. Yanvarın 21-də İranın dini liderinin sözü gedən hesabında Trump-ın golf oynayarkən üzərində dron kölgəsinin əks etdirildiyi bir foto paylaşıb. İddiaya görə Trump-ın başı üzərində uçan dron tərəfindən hədəfə alındığına eyham vurulur.
olur. Paylaşımda Güds Brigadasının qətlə getirilmiş komandanı Qasim Süleymaninin öldürülməsinə toxunularaq Xamneyinin intiqam qaçınılmazdır adlı tweeti dərc olunub. Tweetdə yazılıb, İntiqam qəti və qaçılmazdır Süleymaninin qatili və onun qətlinə fərman verən şəxsdən qisas alınmalıdır. Baxmayaraq ki, Süleymaninin ayağına giydiyi ayaqqabısı da onun qatilinin başından daha şərəflidir. Lakin hər halda bir səhv ediblər və bu əmələ görə qisas alınmalıdır. Həm qətlin fərmanını verən şəxs, həm də qatil bilməlidir ki, onlardan istənilən zaman qisas alınacaq. Tweetin yayılmasından sonra Twitter İran dini liderinin ingilis dili hesabını müvəqqəti olaraq bağlamaq qərarı verib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.